Bakı şəhəri Yasama rayonundakı Məşədi Dadaş məscidinin partladılmasına, o cümlədə məscidin axundu Şahin Həsənova qarşı sui-qəsdəcəklə bağlı hələlik istintaq gedir. İstintaqın davamını gözləməlik. Ümumilikdə bu çox xoşa gəlməz haldır. Bunu jurnalistlərə açıqlamasında dini qurumlarla iş üzrə dövlət komitəsinin sədri Elşad İskəndərov deyib. Onun sözlərinə görə təhrikçi, hər hansı zorakılığı hüquqi sayan düşüncə tolerantlıq modelinə qarşı, eyni zamanda Azərbaycanda mövcud olan müsbət tendensiyalara qarşı böyük təhlükədir. Təhlükə dünyada da öz təzahürünü tapır. Ona görə istər ideoloji müstəvidə, istər maarifləndirmə sahəsində bu istiqamətdə bütün önləyici tədbirlər həyata keçirməlidir ki, belə xoşagəlməz hallar yayılmasın, belə xoşagəlməz halların Azərbaycanda kök sala bilməsinlər. Azərbaycanda radikal dini cərəyanların fəaliyyətinin qadağan edilməsi barədə səslənən fikirlərə də münasibət bildirən Elşad İskəndərov qeyd edib ki, belə bir mexanizm Azərbaycanda mövcuddur. Radikal mövqeydə duran və yaxud da ki, dini, milli, irqi zəmində aşağılayıcı dünya görüşünü yayan cərəyanlar şübhəsiz ki, dövlət qeydiyyatına alınmırlar və bilirsiniz ki, dövlət qeydiyyatına alınmayan dini icmaların fəaliyyətinə məhdudiyyət qoyulur. Onların fəaliyyəti mümkün deyil. Qeyd edək ki, Milli Təhlükəsizlik Nazirliyinin həyata keçirdiyi əməliyyat tədbirləri nəticəsində Azərbaycan Respublikasında insanların həlak olması məqsədi ilə terrorçuluq hərəkətlərinin törədilməsinə yönəlmiş hazırlığa və qanunsuz olaraq külli miqdarda odlu silah, döyüş sursatı, partlayıcı maddələrin, qurğuların əldə edilməsinə görə Azərbaycan Respublikasının vətəndaşı Mirzəyev Nəriman Xosrovoğlu və Rüstəmov Mirzəhməd Şakiroğlu şübhəli şəxs qismində tutulublar. Samir Abdullayev, Rüfət Əlizadə, Səs TV.